Qarabağ mətbəxinə keçək. Azərbaycanın milli mətbəx mədəniyyətinin belə deyək də gözüdür Qarabağ mətbəxi. Ümumiyyətlə Azərbaycan mətbəxi dünyada zənginliyi ilə və gözəlliyi ilə, müxtəlif çeşidləri ilə fərqlənir və sən dediyin kimi plovun çeşidi də çoxdur. Plovlar, ümumiyyətlə plov növləri hədən artıq çoxdur. Biz aş deməyi sevirik də, plovdan çox aş deməyi sevirik. Onun növləri haqqında ayrıca kitablar da var o öz yerində. İndi Qarabağ mətbəxinin plov növlərindən biri şeş rəngi plovdur. Adı da artıq bir simvolikdir və məlumat verir. Biz o mətbəxdə oynayanda şeş qoşaq falan deyirik. Burada da o mənanı verir ki, 6 rəngdən 6 yaqin ki, müəyyən ədəvalardan istifadə olunur. Və bildiyim qədər orada bir turş məzə olur o şeş rəngi. Sən yemirsən ya yox, mən yemişəm. Yəni, iştahın gəlmir, mən deyirik. Yox, yox, gəlmir, nələdir. Sən onda bax, mənə nə gəlir ki, indi baxsan bizim mətbəx rubrikasında. Ola bilər, hər birimizin iştahı oyanacaq. Şeşrəngli plovu, deyəcəksən, Tofiq, apar məni bu şeşrəngli plovu hazırlanan yerə onda da. Sabahınız xeyir olsun, dəyəl. Tiri səhərçilərimiz hər səhər biz sizə fərqli bölgələrimizdən olan ləzzətli yeməkləri təqdim edirik. Bugün isə Azərbaycanın ən gözəl, ən möhtəşəm, belə deyək, təbiəti ilə, yeməkləri ilə, ümumiyyətlə, bütün incəsənəti ilə məşhur olan ən gözəl bölgələrimizdən olan Qarabağ bölgəsindən bugün sizə yemək təqdim edəcəyik. Təbii ki, bugün kimin mətbəxindəyik? Food bloggerimiz Gülnarə xanımla birlikdəyik. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Çox sağ olun. Bugün Gülnarə xanım bizə hansı yeməyi hazırlayır, özü təqdim edəsin? Qarabağın ən ləzzətli, ən dadlı yeməyindən biri şeş rəngi plov hazırlayırıq. Və bu şeşrəngi plov üçün Gülnarə xanım hansı ərzaqlardan istifadə edirik? Bizə lazımdır 4 ədəd baş soğan, yumurta lazımdır 4-5 ədəd və zoğal 100-150 qram. Yəni, donmuş zoğal da olar. Təbii zoğal da ola bilər. Və təbii ki, plovumuz Gülnarə xanım artıq plovu dəmləyib. Biz isə onun belə deyə qarasını hazırlayaq. Buyuraq. Başlayaq. Və soğanı qızardırıq, tam qızılı şəklinə düşənə kimi. Yumurtanı vurandan sonra 7-8 dəqiqə belə qapaqlı bişiririk ki, yumurta tam bişsin. Aha, və gördüyümüz kimi artıq plovumuz dəmlənir. Qarabağ bölgəsinin plovlarında demək olar ki, əksəriyyətində aşqaranın üzərində yumurtadan daha çox istifadə olunur. Bu da maraqlı bir faktdır. Özlərinə məxsus gözəl görüntüləri var. Görək bu dəfəki yeməyimizin dadı necə olacaq? Bölgələrimizin hamısı gözəldir, hər bölgədə bişən yeməklərimiz bir-birindən ləzzətlidir, amma Azərbaycanın göz bəbəyi olan Qarabağ bölgəsinin yeməkləri bir ayrı ləzzətlidir, eyni zamanda bizim hazırladığımız Qarabağ şiş rəngi plovu kimi. Zoğalın dadı o qədər gözəl bir dad qatıb yeməyimizə. Mən yumurtanı əslində birinci dəfədir plovun üzərində yiyirəm, amma çox gözəl alınır. Çox sağ olun Gülnarə xanım, əllərinizə sağ olun. Nuş olsun. Təşəkkür, biz isə tamaşaçılarımızla sağollaşırıq. Sağ olun, sabahınız xeyirli olsun.